Həqiqətən də Məhəmməd Mirzəli bıçaqlanmamışdan öncə bizim gündəmimiz həm işgəncə idi, həm də Mehman Hüseynovun həbs olunması idi. Mehman Hüseynov nə işlə məşğuldur? Əksəriyyətiniz bilirsiniz, onun çəkdiyi araşdırma videoları ilə tanışsınız. O, korrupsiyonerləri ifşa edir. Hal-hazırda başqa bir işlə məşğul deyil. Korrupsiyonerləri ifşa edən blokçunu hüquq mühafizə orqanları niyə həbs eləsin? Onun korrupsiyonerlərin villasını çəkmək üçün istifadə elədiyi dronu, kamerası niyə müsadə olunsun? Sanki bununla Azərbaycan iqtidarı cəmiyyətə bizim hamımıza o mesajı verirdi ki, o korrupsiyonerlərin arxasındadır. Mehman Hüseynov korrupsiyonerləri ifşa eləməklə sanki dövlət siyasətinə qarşı çıxmışdı. Ona və bizim hamımıza xatırlatdılar ki, korrupsiyonerlər öz başına korrupsiyoner olmuyub ki. Onların dırnaqarası lisenziyası var, razılıq əldə ediblər bu korrupsiya ilə məşğul olmaqdan ötürü. Ona görə də baxın, korrupsiyonerləri ifşa edən blokçunun özünü həbs edirlər. Mehman Hüseynov zaten əvvəllər həbs olunub, işgəncəyə məruz qalıb. İndi də bütün bunlardan sonra da yalnız və yalnız korrupsiyonerləri ifşa etdiyi üçün onu saxlayıb, çəkilişlərində istifadə elədiyi dronu onun əlindən aldılar və beləliklə korrupsiyonerlərə simpatiyalarını çox açıq ifadə elədilər. Bəxtiyar Hacıyev, gənc, müstəqil bir siyasətçi, ondan əlavə çoxlu sayda ictimai fəallar, o cümlədən feminist fəallar, hökumətin çoxsaylı mənəvi terroruna məruz qaldılar. Bu məsələdən danışan zaman mən belə bir məqamı xatırladım. Onu tamaşaçılarımızla bölüşmək istəyirəm. Uzun illər meydanda bir çoxlarının indi ənənəvi adlandırdığı real müxalifət qüvvələri tək qalmışdılar. Və bizim mübarizəmiz ki, hər zaman sifarişli həbslərlə, işgəncələrlə müşayiət olunurdu, bizə qarşı mənəvi terrordan istifadə olunurdu. Hökumətin yandaşları, yeri gəlmişkən, onlar az deyillər, özü də bir dəfə müxalifət adı ilə danışırlar, bir dəfə ekspert olurlar, jurnalist olurlar, ictimai fəal olurlar. Söhbət yəni yapçılardan, hökumətin birbaşa tərəfdarlarından getmir, onların muzlu trollarından getmir. Güya ictimaiyyət nümayəndəsi statusu ilə çıxış edən şəxslərdən gedir. Onlar belə bir söhbət atdılar ortalığa ki, bu ənənəvi müxalifət radikaldır. Güya ona görə onlar həbs olunurlar, ona görə işgəncəyə məruz qalırlar, ona görə mənəvi terrora məruz qalırlar və ona görə də bu müxalifət köhnəlib, o yenilənməlidir. Görür, nə qədər absurd bir iddialar ortaya atmışdılar. Birincisi, biz müxalifət olaraq heç zaman heç bir radikallıq eləməmişik. Nə sözümüzdə, nə əməlimizdə bir dəfə də qanunu pozmamışıq. Görür, neçə illərdir sizin gözünüzün qarşısında biz dinc mübarizə aparırıq, bir dəfədə hər hansı bir zorakılığın iştirakçısı bir parçası olmamışıq. Bir dəfədə qanunları pozmamışıq. Ona görə də bizə qarşı bu bir vicdansız iddia idi ki, biz öz radikallığımızla güya hökuməti təhrik edirik hansısa bizə qarşı zorakılı addımlara. Bəs nə oldu? İndi bu teoriyanı irəli sürənlər, bu nəzəriyyəni irəli sürənlər nə düşünürlər? Mehman Hüseynov yalnız korrupsiyonerlərlə məşğuldur. Heç hakim ailə ilə də işi yoxdur. Niyə görə yalnız korrupsiyonerləri ifşa edən adam yenə də hədəfdədir? Bəxtiyar Hacıyev kifayət qədər konstruktiv bir siyasətçidir. Və son 2-ci Qarabağ savaşında da orduya dəstək üçün çox böyük işlər gördü. Həm də belə deyək, yəqin ki, o işləri tək başına görə bilməzdi. Müəyyən dövlət orqanları ilə koordinasiya içində gördü bu işləri. Yəni, heç bir konfrontasiya tərəfdarı olan bir siyasət aparmır. Eləcə də digər ictimai fəallar. Bugün mənəvi terrora məruz qalan həmin ictimai fəallar, onlar nədə radikallıq ediblər? Amma görürsünüzmü, necə vaxtı ilə bizim üzərimizə həmin o qanunsuz həbslərlə, mənəvi terrorla gəlirdilər? Bugün o ictimai fəalların əslində elə yeni sayılacaq qüvvələrin üzərinə də həmin çirkabla gəlirlər, həmin zorakılıqla gəlirlər. Deməli ki, vaxtında bizə qarşı aparılan kampaniyaları müdafiə eləmək üçün, onlara haqq qazandırmaq üçün saxta versiyalar, nəzəriyyələr irəli sürülüb. Deməli ki, hökumətə kənarda durub dəstək verənlər əslində hökumətin özündən də iyrənc işlə məşğuldular. Bütün bu zorakılığa, barbarlığa haqq qazandırmaq,
onu müxalifətin, vətəndaş cəmiyyətinin öz əməli ilə izah eləmək heç bir tənqidə dözmür. Və çıxan nəticə nədən ibarətdir? Çıxan nəticə ondan ibarətdir ki, Azərbaycan iqtidarı üçün fərqi yoxdur. Kimin siyasi fəaliyyətinin stajı nə qədərdir? Kim hansı leksikondan istifadə eləyir danışanda? Əgər müstəqilsənsə, əgər hökuməti tənqid eləyirsənsə, əgər bu tənqidlərin tutarlıdırsa, hökumət üçün hansısa təhlükələr yaradırsa, əgər ictimai rəy uğrunda mübarizədə hökuməti sıxışdıra bilirsənsə, hədəfsən artıq. Əgər hökumətin bütün bu repressiyalarına boyun əymirsənsə, yenə də haqq, ədalət davası aparırsansa, yenə də qorxmursansa, ictimai siyasi fəaliyyətlə məşğulsansa, hökumətin artıq legitim hədəfisən. İstərsən partiya ol, istərsən ictimai təşkilat ol, müstəqil bloqçu ol, jurnalist ol, fərq eləməz. Bu ölkədə tabi olmayan, İlham Əliyevin cızdığı cızıqdan kənarda özünü görən, o cızığın içinə girməyən, hökumətin müəyyənləşdirdiyi oyun qaydalarına tabi olmayan hər bir ictimai siyasi fəal hökumətin hədəfindədir. Ona görə də biz vətəndaşlar olaraq hər kəsi bu repressiyalardan qorumalıyıq. Müstəqil blokçuları, müstəqil siyasətçiləri, müxalifətçiləri, ictimai təşkilatların təmsilçilərini, azad mətbuat təmsilçilərini başa düşməliyik ki, hökumət onları sustura bilsə, elə Azərbaycan cəmiyyətini susturacaq. Çünki onlar Azərbaycan cəmiyyətinin danışan dilləridir. Hər kəs ictimai figur deyil ki, hər kəsin imkanı yoxdur ki, elə danışsın ki, onu hamı eşitsin. Ona görə də danışan, etiraz eləyən, müqaviməti təşkil edən hər bir insana Azərbaycanın sərvəti kimi baxmaq lazımdır. İdeoloji fərqləri qoyun qırağa. Kimin hansı mövqədə olmağını, şəxsən sizə, bizə münasibətini qoyun qırağa. Azərbaycan vətəndaşıdır. Hüquq tələb eləyir. Dinc yolla mübarizə aparır. Zorakılığa, mənəvi terrora məruz qalırsa, hamılıqla yanında olmaq lazımdır. Yalnız bu yolla Azərbaycan cəmiyyəti özünün sözçülərini qazana bilər. Yalnız bu yolla Azərbaycan cəmiyyətində senzuranı formalaşdıra, oturuşdura bilməzlər. Ona görə də hesab edirəm ki, biz bütün bu repressiyaları hamılıqla pisləməliyik və başa düşməliyik ki, bu repressiyalara nə olur olsun haqq qazandırmaq olduqca pis bir işdir. Və mən bu məqamdan istifadə edib o haqq qazandırmaq, hökumətə, onun fəaliyyətinə haqq qazandırmaq, xüsusən də İlham Əliyevi bütün baş verənlərin məsuliyyətindən yayındırmaqla bağlı bir məsələyə də toxunmaq istəyirəm. İstəyirəm siz tanıyasınız o adamları. Mən onların şəklini çəkirəm. Siz onları xatırlayacaqsınız. Nə baş verirsə versin ölkədə, bu adamların doğrudan da kreativliyi heyrət doğurur. Hər situasiyada İlham Əliyevi məsuliyyətdən yayındırmaq üçün söz tapırlar. Qiymətlər artırılır, hücum çəkirlər Tarif Şurasına. Ay Tarif Şurası hökuməti pis vəziyyətdə qoydu. Ay İlham Əliyevin xəbəri yoxdur qiymətin qaldırılmasından bu lənətə gəlmiş Tarif Şurası eləyib. Kimdir Tarif Şurası? Orada təmsil olunanların hamısı İlham Əliyev tərəfindən müxtəlif nazirliklərə müavin təyin edilmiş şəxsdir. Tarif Şurasının sədri də İlham Əliyevin az qala bütün vakansiyalara vəzifəyə təyin elədiyi Mikail Cabbarovdur. Necə ola bilər ki, onlar İlham Əliyevsiz qərar versinlər? Korrupsiya baş verir. Yenə də İlham Əliyevin xəbəri yoxdur. Repressiya baş verir, yenə də İlham Əliyevin xəbəri yoxdur. Qazilərə divan tutulur, yenə də onun xəbəri yoxdur. Hərbçilərin aylarla maaşı verilmir, yenə də onun xəbəri yoxdur. Onu pis vəziyyətə qoymaqdan ötürü bu işlər görülür sanki. Mən bunu ona görə danışıram sizə ki, siz bunun hamısını bilirsiniz. Siz elə mühit yaradın ki, adamlar, özünə hörmət eləyən adamlar belə şeylər danışmağa utansınlar. Aylarla hərbçilərə pul verilmir. Çıxıb utanmadan deyirlər ki, İlham Əliyevin xəbəri yoxdur. Aylarla zabitinə, hərbçisinə maaş verilməsindən xəbəri olmayan dövlət başçı nə işlə məşğuldur ki? Bəs bu ölkədə dövlət şirkətləri illərlə, milyardlarla mənimsəmələrə yol verirlər. Bütün beynəlxalq təşkilatlar bu barədə danışır, yazır, pozur. Biz saatlarla danışırıq. Cild-cild yazılar yazıb göndəririk. Prokurorluğa açıq məktublar yazırıq. Yenə də çıxır, özünü hansısa bir çevrələrdə ekspert kimi, ziyalı kimi təqdim eləyən biri deyir ki, İlham Əliyevin bunlardan xəbəri yoxdur. Yığışdırmaq lazımdır bu söhbətləri və eyni zamanda, qayıdıram sizin sualınıza,
Repressiyaların qurbanlarının hansısa hərəkətləriylə qətiyyən o repressiyalara haqq qazandıranlara da heç bir halda imkan verməyib. Heç bir repressiyaya, repressiya qurbanının hansısa hərəkəti, hansısa mövqeyi, hansısa situasiyada hətta qınanılası hərəkəti əsas verə bilməz. İnsanlar qanun qarşısında bərabərdirlər. O adamların sizə, mənə münasibətindən asılı olmayaraq, hökumətə münasibətindən asılı olmayaraq, İnsanların fundamental azadlıqları var, hüquqları var. Konstitusiya bunu müəyyənləşdirib. Yoxsa sən filan zaman filan kəsin haqqında pis söz danışmışsan, indi sənə əcəb olur. Bu düşüncələrdən qurtarmaq lazımdır. Və ona görə də hamılıqla bilməliyik ki, bu ölkədə danışan, tənqid eləyən, hökumətin bəd əməllərini ifşa eləyən hər kəs hədəfdədir və o adamların hamısını müdafiə eləmək də millət olaraq hamımızın borcudur.